Salam xoş gördük hər birinizin. Ekstra güc olaraq yenə sizin qarşınızdayıq. Bu günləri studiyamızın maraqlı bir qonağı var. Qonağı parapsixoloq Əhməd bəydir. Əhməd bəy xoş gördük. Xoş gördük. Əhməd bəy, hər dəfə yeni mövzularla çıxış edirsiniz, insanlara fikirlərinizi bildirirsiniz. Bəli. Bu günləri maraqlı bir mövzu haqqında istərdim ki, danışaq. Mövzumuz ruhlarla bağlıdır. Ruh nədir? Xoş gördük sizi Elnur müəllim. İlk öncə sizə və əziz izləyicilərimizə, ekran qarşısında bizi izləyən izləyicilərimizə dərin təşəkkürlərimi bildirirəm. Təşəkkür edirəm ki, həm sizə, həm də izləyicilərimizə, yəni mənə və mənim kimi həqiqətən bu işi görən insanlara şərait yaradırsınız ki, biz gələk burada insanları maarifləndirək, kimin doğru, kimin yanlış olduğunu bilsinlər, yanlış ola getməsinlər, hər hansısa bir insanın şərinə düşməsinlər. Elnur müəllim, çox gözəl sual verdiniz. Ruh nədir? Ruh, qəlb, ağıl və fiziki bədən arasında həyat enerjisidir və onlar arasında kommunikativ bir interfeysdir. Ruh digər mənada da ilahi şuurun bir hissəsidir. Yəni, dini prizmadan desə, yəni, yenə hər dəfə öz çıxışlarımda bildirdiyim kimi, indi də bildirirəm ki, mən ilahiyyatçı deyiləm. Ancaq parapsixoloq olduğum üçün dini bir qədər bilirəm. Demək istəmirəm, gözəl bilirəm, qəşəng bilirəm, ayıb olar ən azından. Çünki bizim ilahiyyatçılarımız, bizim dindarlarımız var. Yəni, bu biraz artıq o mənəm-mənəmlik, təkəbbürlülük sayılar. Amma düşünürəm ki, yəni, dini anlayışım yüksəkdir. Dinimizdə də nə deyirik? Deyirik ki, Allah-u Teala ilk insan Adəmi yaradanda ona öz nurundan ruh verdi. Yəni, bizim, burdan da nə anlaya bilərik? Bizim ruhumuz həqiqətən də ilahi gücün, bir ilahi şuurun bir hissəsidir. Yəni, qurbanım Allaha, Allahın nurunun bir hissəsini daşıyırıq bədənimizdə. Elə ona görə də biz Allah Təalanın yaratdığı 18 min aləm içərisində ən üstün varlığıq. Yəni, biz insanlar da varlıqlarıq. Yəni, ən üstün varlıq bizik. Nəyə görə? Təkrarlayıram. Çünki Allah Təala biz insanlara öz nurundan ruh verdi. Yəni, bizim ruhumuz qəlbimizdə yerləşir. Biz çakralar haqqında əslində biz danışmamışıq elə də geniş. İnşallah çakralar haqqında danışarıq. Dördüncü çakramız qəlb çakrasında. Bizim ruhumuz orada yerləşir. Qəlbimizdə yerləşir. Elə dinimizə də deyək ki, biz sənə şah damarından da yaxınıq. Yaxınıq. Yəni, bu dində də deyilir. Ancaq biz metafizikada, parapsixologiyada deyirik ki, ruhumuz qəlbimizdə yerləşir. Dördüncü çakra olan qəlb çakrasının üzərində yerləşir. Əhməd bəy, sizə belə bir sual da ünvanlayaq. Ruhlarla əlaqəyə girmək olurmu? Bəzi insanlar ruhlar... Belə deyək, onlarla danışıb, söhbət eləmək, bu barədə. Bəzi insanlar, bəziləri daha doğrusu, ruhları çağıra bildiyinə, onlarla ünsiyyəti keçə bildiyini iddia eləyir. Təbii ki, bunlar içərisində real olanlar da var və qeyri-real olanlar da var. Ancaq mən sizə bugün tam başqa bir prizmadan bunu deyəcəm. Məsəl üçün, hər hansısa bir klinik ölüm keçirmiş bir şəxs, yaxud, yəni mən klinik ölümü əslində astral səyahət adlandırıram, klinik ölüm keçirmiş şəxslə siz onunla danışsaq, o sizə 100 olmasa 99% bu sözü işlədəcək. Ağ işıqlı bir tuneldə gedirdim. Getdim, gördüm, orada rəhmətə gedən hər hansısa bir qohum əqrabasından anamı, xalamı, bibimi, atamı, dayımı, bunlardan birini gördüm, nənəmi, babamı gördüm. Onunla danışdıq və o bizə bura nəyə gəldiyimi, geri qayıtmaq olduğumu dedi və oyanır. Həmən insan klinika ölümdən ayılır. Yəni, bu, mən bunu həmişə deyirəm. İnşallah da bir gün Allahın izni ilə hörmətli həkimlərimizlə, əziz həkimlərimizlə oturub, bunu yaxşıca bir müzakirə etmək lazımdır, debat etmək lazımdır ki, klinika ölüm yoxsa astral səyahət. Əslində, mən digər kanalların birində bundan bağlı belə bir belə deyə, çıxış etmişəm, bir 10 dəqiqəli ki, klinika ölüm yoxsa astral səyahət. Çünki bu suallar mənə verilən çox suallardan biri də budur ki, klinika ölümlə astral səyahətin fərqi nədir? Çox böyük fərqlər var. Ancaq ruhla əlaqəyə keçmək bəzi məqamlarda mümkün ola bilər. O da hansı halda ola bilər. Xatırlayırsınızsa, keçən efirlərimizdə mən negativ eterik varlıq deyə bir ifadə işlətmişdim, bir termin işlətmişdim. Yəni ki, insan bədəndə müsallat ola bilən cin demişdim, məsəl üçün, yəni lor dillə desə və yaxud da və s. və ilaxır. Eyni zamanda ruhlar da bənzən insana müsallat ola bilirlər.
Yəni burada cin faktoru olmur, ruh olur. Bu da hansı halda baş verə bilər? Məsələn, üçün kiminsə hər hansısa bir yaxını rəhmətə gedibsə, yəni o orada o düzgün vaxt, düzgün zaman çərçivəsi var. Düzgün zaman çərçivəsində orada olmayıbsa, yaxud ona toxunubsa və düzgün qüsulunu almayıbsa, qüsulunu yerinə yetirməyibsa, bu hallarda rəhmətə gedən şəxsin ruhu onu bir qədər incidə bilər. Hətta bəzi hallarda musallat da ola bilirlər. O musallatları da biz təmizləyirik təbii ki. Yəni ancaq bəzi hallarda bir də görürsüz ki, mənim praktikamda olub belə şeylər. Kimsə gəlir, yəni pasiyent gəlir seans keçməyə, seans müddətində, təmizləmə seansı müddətində onun hər hansısa bir rəhmətə gedən əzizimi, qohumu, yaxınımı bir anlıq gözümüzün önünə, yəni gözümüzün deyəndə, yəni söhbət burada məndən gedir. Mən sadəcə olaraq mənəm, mənəm olmasın deyə mən cəm şəklində danışıram. Gözümün önündə dayanır və bəzi hallarda mənə deyir ki, məsəl üçün, buna görədir, ona görədir, filan şeyə görədir. Bir saniyə olaraq, bir anlıq, o saniyədən də qısa bir müddət, yəni o salisə deyirlər. Nə, 0.5 salisə, bəlkə də daha da bir az bir müddət ərzində telepatik vasitə ilə mənlə tez ünsiyyət qurdu və mənə, belə deyək, bir növ yönləndirdi və ondan sonra gedir. Əslində, bu sadaladıqlarımın hər birini təkcə mən yox, bu elmi öyrənən və bununla doğula bilən hər bir şəxs eləyə bilər. Bugünkü gün mən sizə bir daha təşəkkür edirəm ki, sizin vasitənizlə mənə müraciət edən insanlar var ki, hansılar ki, indi düzdür, indi deyirlər, bizə vergi verilir falan. Əslində, mən o vergi sözünü o qədər də bəyənmirəm. Hər kəsə Allah Teala bir fitri istedad verir. Məsəl üçün, bəziləri gözəl muğam oxuyur, bəziləri çox gözəl müəllimdir, bəziləri gözəl polisdir, bəziləri gözəl aşbazdır. Yəni, hər bir şəxsin öz fitri istedadı var. Bu da mənə bəxş edilən fitri istedaddır. Daha doğrusu, fitri istedadlardan biridir. Çünki mən tanıyan şəxslər bilir ki, mən eyni zamanda yəni, şeir də yazıram, lazım olanda, yəni o deyir, ilham pərilərim gələndə. İlham pərilərim gələndə şeir də yazıram. Mən yenə təkrarən çakralara qayıtmaq istəyirəm. Bir insanın 6-cı və 7-ci çakraları normal şəkildə işləsə, düzgün frekansla işləsə, çünki hər bir çakranın öz frekansı var. Yəni, tezliyi var, hertz deyirik biz ondan, məsəl üçün 258, 280, 340, 480 falan və s. və ilaxır hertzlərlə çakralarımız işləyir. Bu çakraların bu tezliyində normal şəkildə, normal düzgün frekansda oturarsa, bu zaman bizdə, yəni, kim ki bunu bacara bilərsə, həmən insanlarda, yəni bunu hər insan bacara bilməz, o frekanslarını normal şəkildə işlətməyə bacaran birisi. Yəni, insan bədən həmən o frekanslara düzgün şəkildə odaqlananda öz diqqətini ora cəmləyəndə o zaman yəni, o ruhlarla belə deyək, bəzi məqamlarda əlaqə keçmək olar. Ancaq yenə təkrarlayıram ki, ay ruh çağırıram, ruhlarla danışıram. Belə deyək də, sizi öz istədiyiniz adamlarla, belə deyək də, ruhlarla, öz istədiyiniz ruhlarla əlaqə girə bilərsiniz. Amma o halda ki, hər bir insanın istədiyi ruhla əlaqə girə bilməz. Təbii ki, təbii ki, bu hansı halda olur? Burada artıq mənim istəyimdən də kənara keçir. Yəni, bayaq təkrarladığım kimi, pasiyentlə çalışdığım dövr ərzində, seans keçdiyi müddət ərzində, əgər onun hər hansısa bir yaxını, əzizi, bir daha təkrarlayıram, rəhmədə gedən qohum əqrabasından, dostundan, tanışından, hər hansısa birinin, o deyilir, ruhuna agah olub məsələsi. O, müəyyən bir saniyə, hətta salisə müddət ərzində onlarla telepatik görüntü formasında görürəm. Bəzən deyirəm ki, filan kəs kimdir, baxırlar, deyirlər ki, məsələn, rəhmədə gedən ya qohumumdur, ya dostumdur, deyirəm ki, o gəlmişdi və bu sözü dedi. Dəfələrlə olub belə şeylər və məni yəni, mənim yanıma gələn bir çox şəxslərə izləsə deyəcəklər, hə, bəli, düz deyir, belə bir vaxt olmuşdu. Ekran qarşısında məni izləyən, daha doğrusu bizi izləyən hər hansısa bir mənim yanıma gələn pasiyentlər deyə bilərlər ki, düz deyir, filan vaxtı belə bir seans zamanı. Hə, bizə demişdi ki, belə bir insan gəldi, məlumat verdi və çıxdı, getdi.
Bu bir çox qısa bir zaman ərzində olur. Mən bunu artıq mən ruhları çağıra bilirəm, mən ruhlarla danışa bilərəm deyə bilmərəm. Çünki yəni belə bir şey olması mümkündür. Mümkündür, bəli. Mən inkar eləyə bilmərəm. Yəni bunu elədiyini iddia edən insanlar da var. Bəzi məqamlarda, bəzi anlarda o məndən asılı olmayan səbəblərdən, yəni pasiyenti seans etdiyim müddət ərzində mənim də başıma gəlir. Əslində mən buna ruh çağırma deyə bilmərəm. O tam başqa bir şeydir. Ancaq ki iddia etdiklərinə görə bəzi insanlar ruh çağırmağı bacarır. Əhməd bəy, bioenerji ilə hansı xəstəlikləri müalicə eləmək olar? Bu sualınıza görə də sizə təşəkkür edirəm, Elnur müəllim. Çünki bəzi izləyicilərimiz videoların şərh bölməsində də yazırlar. Mən bəzən onlara cavab verirəm, amma bəzən də yəni işimizdən bağlı olaraq cavab verə bilmirəm. Cavab verdiyim saatı ən aşağısı gecə saat 2-dən 3-dən sonra olur ki, o pasiyentlərlə işimi bitirdikdən sonra yəni bir qədər özümü normal, enerjili hiss etdirir. Yəni təbii ki, hər zaman enerjiliyəm, ancaq daha gümrah, daha belə şən hiss etdirir. Çünki biz də insanlıq təbii ki, bizim də öz emosiyalarımız var, bizim də qəlbimiz ətdəndir, daşdan deyil. Demək, mən sizə belə bir söz deyim. Bioenerji ilə 3 haldan başqa bütün növ xəstəliklər müalicəsi mümkündür. O 3 hal hansılardır? Hansılardır o 3 hal? Mən sizə sadalayım. Bəzi şiş xəstəlikləri, yəni İraq olsun, üstünüzə sağlıq, metastaz vermiş xərçəng xəstəliklərinin müalicəsi. Sizə sual da verəcəkdim ki, xərçəng xəstəliyinin müalicəsi bioenerji ilə müalicə eləmək mümkündür mü? Təbii ki, mümkündür, ancaq vaxtında üzərinə düşülərsə. Ancaq mən hər zaman mənə müraciət edən pasiyentlərə bir sözü işlədirəm. İnamın varsa, fərq etməz, metastaz belə vermiş olsa sağalacaqsan. İnamın yoxdursa sağalmayacaqsan. Çünki biz parapsixologiyada deyirik, xəstəlik deyə bir şey yoxdur, xəstə düşüncə var. Mən hər dəfə bunu demək olar ki, hər efirimdə bunu deyirəm. Əgər mən özümü burada bir qədər qrip kimi, zökəm kimi göstərsəm, yaxud da sizə desəm ki, mən koronavirusam, nə bilim, digər o yoxucu infeksiyon xəstəliklərin birindən tutmuşam, İraq olsun, məsəl üçün, vərəməm, siz də bir qədər bundan qorxusaz ki, bu sizə keçə bilər, yəni xəstələnə bilərsiniz. Əslində, mən o xəstə deyiləm, mən yalan danışdım həmən o müddət sizə və siz qorxudan qrip ola bilərsiniz, siz qorxudan zökəm ola bilərsiniz. Mən adam tanıyıram, evdən çölə çıxmadığı halda, televizorda koronavirus haqqında eşidə-eşidə koronavirus olmuşdu. Evdən çölə çıxmadığı bir haldır. Bunun bazarlığını da, yaşlı bir xanım idi, bazarlığını da bütün o tələbatına, gündəlik tələbatına lazım olan o məişət avadanlıqlardır. Yəni, məişət avadanlığı deyəndə, yəni bu çörəkdir, nə bilim, yağıdır, suyudur, pesoqudur, duzudur və s. və ilaxır. Yəni, gündəlik evdə istifadə etdiyimiz bu qida məhsullarından. Bəli, məhsullardan. Yəni, bunu öz oğlu gətirirdi. Qadın o qədər, o türklər deyir, titiz, o qədər təmizkar idi ki, klokaya vurmamış, birinci on üstünün hər tərəfini spirt deyirdi, sonra əlinə vururdu kloka. O halda belə o koronavirusa yoluxdu. Nəyə görə? Çünki qorxurdu. Çünki onun artıq psixologiyası körlanmışdı. Keçdik sizin verdiyiniz suala. Birinci hal, bəli, birinci hal budur ki, bəzi şiş xəstəliklərinin müalicəsi mümkün deyil. Bir də görürsünüz ki, bəzən pasiyent müraciət edir, artıq, yəni, o belə deyək də vaxt keçmiş olur, çox gec olur yaxud da qəlbinə dəyə bilmirik, qıra bilmirik, o ümid də verə bilmirik ki, hə, mən səni müalicə eləyəcəm. Əstəğfurullah, müalicə eləyən biz yox, şəfanı verən Allahdır, biz vasitəçiyik. İkinci hal hansıdır? Birinci halı təkrarlayım yenə, bəzi şiş xəstəlikləri. İkinci hal, yolxucu infeksiyon dəri-zöhrəvi xəstəlikləri. Üçüncü hal isə əməliyyata ehtiyacı olan xəstəliklər. Yəni, belə bir kənara çıxım, haşə eləyim və bir qədər də gülək. Demək, bu yaxınlarda bir, bu yaxınlarda deyəndə, yəni bir qədər zaman bundan öncə bir pasiyent müraciət elədi ki, bəs Əhməd bəy, burnumda çəpər əyriliyi var, bioenerji ilə bunu düzəltmək mümkün olar.
Və deməyəcəm xanımıdır yoxsa bəyidir. Təbii ki, indi mən də biraz zarafat etməyi sevən bir insanam. Yəni gülməyi bacaran bir insanam və güldürməyi də yaxşı mənada bacaran bir insanam. Və bu xanımda yaxud da bəydə olduğunu deməyəcəm. Yenə təkrar edirəm. Burnu bir qədər əyri idi. Mən dedim ki, bunlar problem yoxdur. Sən bir balaca başını belə tut, yumruq dəyəcək düzələsin. Belə tutuldu. Deyirəm ki, mən hər dəfə efirdə deyirəm, əməliyyata ehtiyacı olan xəstəliyi biyonerjlə müalicə etmək mümkün deyil. Bəzən bir də görürsünüz, zəng eləyirlər, apendit partlayıb, nə edə bilərik? Dedim, heç nə gedə əməliyyat elə, yardır, götür. Burnumun çəpər əli var, nə edə bilərik? Gedə əməliyyat elətdir, düzəltdir. Nə bilim, vəsait verə, məsələn, qol qırılıb, qol sümü çıxıb burdan, nə edə bilərik? Mən ona heç bir şey eləyə bilmərəm. Əməliyyatdan çıx, gəl, artıq onun tez bərpasıdır, tez sağalmasıdır, ondan sonra o fizioloji baxımdan o reabilitasiyadır, hansı ki biz bioenerjilə əslində o fizioterapiya insana gedəndə ona tok verilir. Həmən o toku bioenerjidir. Əslində o sadəcə olaraq insanların yaratdığı suyunu bir tokdur. Amma mənim ötürdüyüm isə bioenerjidir. Təbii tokdur. Hər bir insanın bədənində olan bir tokdur və bu canlı bir şeydir. Bir daha təkrar edirəm, sadaladığım bu 3 haldan başqa bütün növ xəstəliklərin müalicəsi bioenerjilə mümkündür. Ona görə də əziz izləyicilərimiz sizdə müraciət eləyəndə bu 3 haldan başqa sizdə hər hansısa bir problem varsa rahatlıqla bizə müraciət eləyə bilərsiniz. Bizim mərkəzimizə Sümrük Parapsixologiya Psixologiya Mərkəzinə. Mən də həmin mərkəzə izləyicilərimizə də bildiririz. Harada yerləşir o? Sümrük Parapsixologiya Psixologiya Mərkəzi Ələşəf Əlizadə 57 ilə Tələt Şıxəliyev 14 küçəsinin kəsişməsində 177 nömrəli məktəbin tam yanında yerləşir, Nərmanov rayonunda. Əhməd bəy, izləyicilərimizin belə bir sualı da var. Videonun şərh bölməsində elə yazılır ki, tik xəstəliyinin müalicəsi bioenerji ilə eləmək mümkündürmü? Nevroloji tik xəstəliyinin müalicəsi bioenerji ilə mümkün ola biləcək bir şeydir. Burada sinir pozuntuları, yəni sinir əzələ pozuntusuna əmələ gələn bir şey ola bilər. Və yaxud da ki, hansısa psixoloji travmadan sonra da ola bilər. Bəli, nevroloji tik pozuntusu bioenerji vasitəsilə mümkündür. Bu, bəzən də qorxu vasitəsi, yəni psixoloji gərginlik, psixoloji travmalar deyəndə burada qorxuyla nəzərə almaq lazımdır. Bir də görürük ki, hər hansısa bir uşaq, yaxud da böyük bir insan qorxudan hətta bəzən kəkələmələr olur. O kəkələməni də bioenerji vasitəsilə müalicə etmək mümkündür. Yəni, bu suallar düz deyirsiniz. Çox verilən bir suallardır. Təşəkkür edirəm ki, təkrarladınız və həmən şəxs də artıq izləyəndə biləcək ki, bəli, bioenerji vasitəsi ilə nevroloji tiklərdir, kəkələmələrdir və s. və ilaxır bunların da müalicəsi mümkündür. Çox sağ olun, Əhməd bəy. Gəldiniz, qonağımız oldunuz. Xoşdur, hər zaman buyurun. Mən də hər zaman çox şad oluram ki, bizim izləyicilərimiz həqiqi mənada mariflənir və kimin doğru, kimin yanlış olduğunu dəqiqliklə bilirlər. Buna görə də sizin missiyanız olan, yəni sizin kanal, Ekstra Güc kanalına və sizin missiyanıza görə sizə dərin təşəkkürlərimi bildirirəm. Çox sağ olun, minnətdarım. Çox sağ olun, əziz izləyicilər. Bizi izlədiniz, dəyərli vaxtınızı bizə ayırdınız. Sonda kanalımıza abunə olub videoları bəyənməyi unutmayın.